dünyanın her bir vatandaşı kimi ben de onu qeyd etmek istedim ki, biz gelecek günlerimizde de fitoterapevtler ictimai birliği olarak bir çox yeni işlere imza atacağız. Tədbir təbii ki ekoloji terrora sonuydu və biz bilirsiniz ki noyabrın 23-də də bu tədbiri işıqlandırmışdıq, bu mövzu haqda geniş məlumat vermişdik. Bugün də Azərbaycanın demək olar ki flora və faunası haqda danışmaq üçün biz Bakı Mühəndislər Universitetinə yığışmışıq. Burada da böyük bir təntənəli tədbirimiz oldu və insanları marifləndirmək üçün Azərbaycanın təbii vasitələrinin və həm ekoloji terrorun, həm də təbii vasitələrin qorunması, milli dəyərlərimizin qorunması, Qarabağda olan terroru son deyərək biz bu tədbiri işıqlandırmağa çalışdıq və bu konferansı iştirak edən alimlərimiz, professorlarımız, təbii ki burada olan millət vəkillərimiz, Ombudsman Səbinə xanımın olması bizi daha çox ruhlandırdı və bu cür aksiyaların, yəni bu cür tədbirlərin keçirməsinə, ekoloji terrora son deyərək, yəni Azərbaycanın Qarabağ bölgəsində olan o təbii dərman vasitələrimizin qorunması üçün əlimizdən gələni etməyə çalışırıq ki, bu da fitoterapevtlər ictimai birliyinin geniş yaydığı bir təbliğatdır ki, biz öz demək olar təbii sərvətlərimizi qorumalıyıq. Burada əsas məqsəd bizim üzərimizə düşən qədim ellər demək olar diyarı olan qədim Qarabağımızın olan loğmanlar olub orada. İllərlə orada bilirsiniz ki, çox gözəl təbiblərimiz olub və bugün o ənənəni yaşatmaq, gələcəkdə həmin yaşıl apteki bərpa etmək, Şuşada olan həmin o dərgahları, o vaxtı olan o dərman bitkilərini yenidən canlandırıb, yenidən onları dünyaya tanıtmaqdır.